Xahiş edirəm, dəyişməyin və bu təqdimata sona qədər qulaq asın. Çünki həqiqətən maraqlı bir təklifim var sizə. 13 sod, ətrafı daş hasarlı, qala qapı darvazası, gördüyünüz bu həyət evi cəmi 54 min manata satılır. İndi isə detallarını sizə deyim. Bax, bu həyətin giriş hissəsi darvazası. Buradan, əgər siz belə göstərsən, baxın, o hissədə qəşək nehir, çay axır. Çox gözəl. Bax, orada qəşək çay yeri axır. Kəndin elə bir yeridir ki, qarşı tərəfində dağın möhtəşəm mənzərəsi var. Sakitçilikli qonşular, yaşayış var. Hələ bundan o tərəfə də nə qədər yaşayışlar var. Kommunal xəttləri görürsünüz, bax, qalasının üstündə işığı, qazı oradadır. Bu daş hasarı, bunu Allah canından sağ eləsin, Şamaxı ustaları. Həm ev üçün, həm də ki, divar üçün hasarları Şamaxı ustaları düzəldiblər. Çünki onlar qəşəng düzəldir. Girişdə, bax, solda belə bir bulaq var həyət üçün. Həyətdə 40 dənə, yəni yaşlı olmayan fındıq ağacı var. Yəni hal-hazırda da meyvəsi gətirir, üstündədir. 40 topa fındığı var. İndi isə mən sizə bu ağaclar o qədər sıx-sıxdır ki, həyəti bir qədər qəşəng göstərə bilmərəm. Amma baxın, bax. Buradan belə göstərim. Bax, hasarın digər tərəfi oradır. Və bir şey də qeyd eləmək istəyirəm ki, həyət normal maşın yolundan hündürdədir. Yəni alçaqda olsun, rütubət yeri olsun, elə şey yoxdur. Padvala girmək olur. Özdə havalandırma da qoyublar yerlərə. Padvalına girmək olur. 8 daş kürsülüdür. Və keçirik evin içərisində. Evin cəmi kvadratı 150 kvadratdan biraz artıqdır. Bu eyvan hissəsi və qonaq otağından həm də yataq otağından açılır. Buradan dağın qəşəng mənzərəsi var. Diqqətlə baxsanız, bəlkə RLS də görsənər, Qəbələ Radiolokasiya Stansiyası. Yəni, bilməyənlər üçün onu da qeyd edeyim ki, onun fəaliyyəti dayanıbdır, yəni onun heç bir ziyanı artıq yoxdur. Şualanma söhbəti yoxdur. Yəni, müqavilə qutarıb o işləmir. Keçin evin içərisində. Buyurun. Deməli, girişdə sağda sanitar qoşağı. Ümumi göstərək, çünki təmirimiz 95%-dir. Bəzi şeylər hələ qalıb. Görürsünüz, plastik qapı pəncərələr plastik. Və burada belə bir qonaq otağı və növbəti yataq otağı. İndi isə mətbəxə baxaq. Mətbəx hissəsi. Buradan da eyvana çıxış var və gördüyünüz əşyaların demək olar ki, böyük bir əksəriyyəti satış qiymətinə daxildir. İndi isə keçək digər yataq otağına baxaq. Bu isə digər yataq otağı. Məsələn, bu otağın mebelləri təptəzədir. Bütün otaqların qəşəng mənzərəsi açılır. Nəmişlik filan, belə bir şeylər yoxdur. Və 54 min manata satış təklif olunur. Çıxarışlı torpaq sahəsi və evin çıxarışı var. 54 min manata təklif olunur. Və onu da qeyd edeyim ki, masazır xırdalandı. Həyət evi olsa, başa-baş barter
məsələsini danışmaq olar. Bundan ucuz ev ola bilər, amma bundan baha olmasın, çünki bu evin sahibi pul məsələsini biraz problemdir. Ya eyni məbləğdə evlə, ya da ki bundan daha ucuz bir evlə barter eləmək olar. İzlədiyiniz üçün təşəkkür edirəm.